Cari ilin döyüş hazırlığı planına əsasən, xüsusi təyinatlı qüvvələrin hərbi hissələri ilə cənub bölgəsində keçirilən təlimdə gecə və məhdud görmə şəraitində müxtəlif xüsusi tapşırıqlar icra edilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd edək ki, Vətən müharibəsində qazanılan döyüş təcrübəsi nəzərə alınmaqla gecə və gündüz keçirilən təlimlərdə əsas məqsəd xüsusi təyinatlıların peşəkarlıq səviyyəsinin daha da artırılması və praktiki vərdişlərinin təkmilləşdirilməsidir.